İldə büdcədən 202 milyon manat alan Azal biletləri bahalaşdırdı. Sosial şəbəkələrdə Azalın Bakı-Naxçıvan uçuşunu 10 manat bahalaşdırıb, 60 manat etməsi ciddi müzakirələrə səbəb olub. Qiymət artımı səbəbindən Azal şefi Cahangir Əskərov sərt tənqidlərə tuş gəlib. İqtisadçı Alim Qubad İbadoğlu Bakı-Naxçıvan uçuşunda biletlərin bahalaşmasına münasibət bildirib. 2021-ci ildə dövlət büdcəsinə 23,9 milyon manat vergi ödəyib. Həmin ilin büdcəsindən 225,9 milyon manat vəsait götürərək büdcəyə 202 milyon manat yük olan. Hüquqi aktların tələblərinə əsasən, Martın 1-nə kimi hesablama palatasına hesabat təqdim etməli olsa da, 1 may 21-ci il tarixinə qədər bunu etməyən 13 dövlət orqanlarından biri olan Azal, Bakı-Naxçıvan uçuşunu 10 manat bahalaşdırıb, 60 manat edib. Görünür ki, Zəngəzur yolunun xərcini Naxçıvana səfər edənlərdən çıxacaqlar. Neynəsinlər? Dünya bazarında bahalaşan neft qiymətlərindən əldə etdikləri əlavə qazancılar bəs etmir. İştahları böyükdür. Yəqin ki, quru sərhədlərinin bağlı saxlanılmasından eninə boyuna bəhrələnən Azalın izafi qazancları da xaricdə tikiləcək yeni obyektlərin maliyyələşdirilməsinə yönəlir.